Xalqın yaddaşı həm də onun musiqisində qorunur. Və nəğmələr var ki, həmin o nəğmələr insan qəlbini təcəssüm etdirir. Düzdür, bax, o nəğmələr insan qəlbinin tərcümanı olsa da, hər bir yeni ifaçı ora öz yeni nəfəsini qatır, ora öz ruhunu bəxş edir. Bax, elə insan qəlbini dilləndirən gözəl nəğmələrdən bəhs eləyəcəyik elə bu dəfəki şərqilərdə də. Gül açar, dünya gülər, aləmə nur səpilər, sən yadıma düşəndə. Yəqin ki, bir çoxlarınız bu gözəl sözləri yaxşı xatırlayırsınız. Şair Dəmir Qədəbəlinin yazdığı bu sözlərə Elza İbrahimova, görkəmli bəstəkarımız, ötən əsrin 70-ci illərin ortalarında bir gözəl mahnı bəstələyir. Və bu mahnını təqdim edir Flora Kərimovaya. Yeri gəlmişkən, o məşhur Afət operasını da məhz Flora xanımın səsinə uyğun olaraq yazmışdı. Və Flora xanım mahnını çox bəyənir, amma 70-ci illərin ortalarında o bir müddət xaricə köçür yaşamağa. Və bu mahnının ilk ifaçısı Elmira Rəhimov olur. Flora xanım vətənə qayıdandan sonra ona bu mahnını ifa etmək təklif olunanda Flora xanım deyir, yox, bu mahnını Elmira xanım elə ifa edib ki, onu yenidən ifa etməyə dəyməz. Elmira Rəhimova bu gözəl mahnını 1986-cı ildə Abdullah Qurbaninin rəhbərliyi etdiyi Azərbaycan Xalq Çalğı Alətləri Orkestrinin müşayiəti ilə ifa etmişdi. Yeri gəlmişkən, bu mahnının daha bir ifaçısı İlhamə Quliyev olub. Amma biz hal-hazırda hər iki sənətkarın yox. Tam başqa bir versiyada bu mahnıya qulaq asacaq. Söhbət Heyransa Məmmədovanın ifasından gedir. Həyatdan vaxtsız köçmüş, həyatı, arzuları yarımçıq qalmış, çox fərqli səsə malik olan ifaçıdan söhbət gedir. Biz onu həm də Vətənim adlı mahnısı ilə tanıyırıq. Yeri gəlmişkən, Heyransa Məmmədova 1980-ci ildə indiki Heydər Əliyev adına sarayda Cahangir Cahangirovun məşhur Anakür mahnısını ifa edir və ümumili lider Heydər Əliyev onun ifasını çox bəyənir, hətta onun müalicəsi üçün həkim ayrılmağını da tapışırır. Heyransa Məmmədova fərqli ifası ilə Sən Yadıma Düşəndə adlı mahnıya xüsusi rəng qatıb. Gəlin qulaq asaq. Açar dünya güler, aleme nur töküler, sen yadıma düşen. Gül açar dünya güler, aleme nur töküler, sen yadıma düşende. Gece olsa, gece olsa ay çıkar, ay çıkar, karanlıklar çekiler, karanlıklar çekiler. Gece olsa, gece olsa ay çıkar, ay çıkar, karanlıklar çekiler, karanlıklar çekiler. Gün olar, gündüz olar, gündüz olar, şefkiye yüzü ya, bir dünya kavuşar, dünya kavuşar, sevinç dolu yüzü ya. Gün olar, gündüz olar, gündüz olar, şefkiye yüzü ya, bir dünya kavuşar, dünya kavuşar, sevinç dolu yüzü ya.
baş özüm sənə yetər, baş səsim sənə çatar. Səyadıma düşəndə mən təzədən, mən təzədən gələrəm, gələrəm sevmək üçün həyata, sevmək üçün həyata. Növbəti təqdim edəcəyimiz şərqi isə Dolanaram başını adlanır. Musiqisi Qula Əsgərova, sözləri isə Hüseyin Kürdoğluya aid olan gözəl şərqidən söhbət gedir. Qula Əsgərov gözəl xanəndə, özünü həm də tarzən, bəstəkar kimi də sınamış bir şəxsiyyətdən söhbət gedir. Onun haqqında bir neçə maraqlı faktlar var. İstərdim onlardan sizə bəhs edəm. Salyanda doğulub boya başa çatan Qulu Əsgərovu toy məclislərinin birində Səməd Vurğun görür. Səməd Vurğun çox bəyənir onun ifasını və təklif edir ki, gəl Bakıya, Bakıda yaradıcılıq fəaliyyətini davam etdir. Qulu Əsgərov razılaşır və İncəsənət İnstitutunun teatrşünaslıq fakültəsini də bitirir. Çox istedadlı, həm bəstəkar kimi, həm müğənni kimi tamaşaçıların qəlbini, ürəyini fəth edir. Amma nədənsə Fəxri ad ala bilmir. Deyilənə görə onun həyat yoldaşı yüksək fəlsəfədə olduğu üçün onun Fəxri ad almasına mani olur. Hətta ayrılandan sonra da dəfələrlə onun adı Fəxri ad siyahısına düşəndə həyat yoldaşı buna mani olub. Amma yaradıcılıq fəaliyyətinə, onun gözəl ifalarına bütün bunlar maneçiliyi törədə bilməzdi. Şair Hüseyin Kürdoğluya gəldikdə isə o Laçında doğulub yaşamış gözəl şairlərimizdən biri idi və xalq ruhunda olan şeirləri ilə, məsələn, qoşma, gəraylı, müasir bayatı nümunələrini yaratmış bizim şairimiz idi və onu biz klasik poeziyamız və aşıq poeziyası ilə müasir poeziyanın bir növ körpü yaratmış sənətkar hesab edə bilərik. Düz onun sözlərinə o qədər çox mahnılar yazılmasa da Dolanaram başına bu onun mahnı yaradıcılığındakı ən gözəl nəğmələrdən biridir desək yanılmalıyıq. Gəlin həmin mahnıya ilə Qulu Əsgərovun ifasında qulaq asaq, xüsusən də fikrimizi yönəldək bu mahnının maraqlı muğam keçidləri ilə olan versiyasına baxaq. Thank you.
Çeksem bir dert olur, çekmesem kim? Derdini könlüme salım salmayın. Gördüm vefasını yemeyim. Gördüm vefasını yemeyim. 50 yıl ömrüm. Ama açılmadı baht vuran düğün. Bele bir balın, bele bir günün. Şenin hemen gelen çalım çalmıyor. Güzellik, fırsattır kamın al değil. İlhamsa göylerden kanat çal değil. Üreğim geh değil, eğilim kal değil. Bilmirem dünyadan kalım kalım aman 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 ben adamım çoğalamam çoğalaydım maral kaşar dağ üstte bülbül şarkı üstte maral kaşar dağ üstte bülbül şarkı üstte. Niye benle küsürsen, dağ çatırsan dağ üstüne. Git gitme maralım, peki derdin alalım. Gözüne düz bakmasan, gözlerinden saralım. Gözüne düz bakmasan, gözlerinden saralım. Sözüm nereden dolar, beni karışan dolar. Sana könül bağladım, çaylar kimi çaldı? Sana könül bağladım, çaylar kimi çaldı? Ben seni bir duygu tek, yüreğimde sakladım. Ben seni bir duygu tek, yüreğimde sakladım. Boşakal zilgara, kibirinde dillara. İnanmasan aşkına, and içerim dara. İnanmasan aşkına, and içerim dara. Sevgi seven mert olar, sevmeyen mert olar. Thank you.
adayın sen. Ben adın peşmeden olsaydım inan, yine vefasızı bağışlamazdım. İndiyse bestekar Eldar Mansurov'un bir mahnısını size təqdim edəcəyik. Dünya köhnə dünyadır. Maraqlı sözləri var. Dünya köhnə dünyadır, sevgiləri təzədir. Bu misraların müəllifi Nüsrət Kəsəmənlidir. O Nüsrət Kəsəmənli ki, getmək istəyirsən, bəhanəsiz get. Mən sevərəm kimizin yerinə. Nə olar Allahım, ayırma bizi kimi gözəl nəğmələrin söz müəllifidir. Eləcə də daha nağıllara inanmıram mən. Biri vardı, biri yox adlı kimi düşündürücü məzmunlu şeirlərin müəllifi kimi biz onu tanıyıb sevmişik. O ki qaldı musiqiyə, bu mahnı Eldar Mansurovun yaradıcılığının məhsuldar dövrünə təsadüf edir. İlk dəfə bu mahnını 1981-ci ildə Flora Kərimova ifa edir. Və üstündən 11 il sonra 1992-ci ildə sözü gedən ifa video şəklində tamaşaçılara təqdim olunur. Və mahnıya qulaq asanda görürsən ki, Eldar Mansurova xas olan peşəkarlıq, İstrada elementləri, lirizm bu mahnıda üstünlük təşkil edir. Və gəlin hal-hazırda həmin nəğməyə birlikdə qulaq asaq. Dünya köhnə dünyadır, sevgiləri təzədir. Gedəni var, görüşdən gələni var, kövrəni bağlayanı, ürəkdən güləni var. Sonbahar yarpaqları saralmış xatirədir, dünyaya sevgi gəlir, dünyadan sevgi gəlir. Qar əridi, qışın özü yazadı. Hər eşqin öz ünvanı, hər sevginin öz dadı. Dünya köhnə dünyadır, gülüşləri təzədir. Kəmənlərə şeh düşür, sırğa taxır çiçəklər, çiçəklər gülərlər, kəmənlən gələcəklər. Hər ürək çiçək kimi məhəbbət açılır. Ömrümüzə bir eşqin son ünvanı yazılır. Hər çiçəyin ünvanı bir gözlü qızadır. Kimi qəmli gördü,
kızıl güller gınadı. Dünya köhne dünyadı, çiçekleri tezedi. Güller bakıp göllere, her seher göz güleni, her akşam ulduzlarda yeni sevgi elenir. Ulduzların bizimle sirli bir sohbeti var. Sevenlerin köksünde deniz muhabbeti var. Yine de ömrümüzü gül çiçeğe bezedi. Hatıralar dil açtı, sevgi nağmesi dedi. Dünya köhne dünyadı, sevgileri tezedi. Yakin ki her biriniz 1958 yılında çekilmiş meşhur Üge Ana filmini izlemişsiniz. Söhbet Ceyhun Mirzayev ve Necibe Melikova'nın başrolları canlandırdığı meşhur filmden gelir. O filmin bestekarı Tofiq Quliyevdir. Demin olarak ki orada seslenen bütün musiqi ve mahnıların müellifi odur. Ama bir istisna var. Söhbet müellifler bestekarı Hacı Baba Həsənov. Sözleri isə Qasım Qasımzadəyə məxsus olan Eşkimin Növrağı mahnısından gelir ki, biz onu görkəmli xanəndəmiz Əbülfət Əliyevin ifasında dinləyib sevmişik. Necə oldu bu mahnı yarandı? Bununla bağlı Hacı Baba Həsənov öz xatirələrində qeyd edir ki, günlərin bir günü o radioda Əbülfət Əliyevin konsertinə qulaq asırmış. Və həmin konsertdə öz mahnısını eşidir. Və gəlir filarmoniya və Əbülfət Əliyevə öz minnətdarlığını, təşəkkürünü bildirir. Bir neçə yeni yazdığı mahnıları da ona təqdim edir, yeni notları göstərir. Və Əbülfət Əliyev həmin mahnıları da böyük şövqlə ifa edir. Tamaşaçılar həmin mahnıları sevirlər, bəyənirlər. Sonra isə Əbülfət Əliyev xahiş edir ki, Humayun muğamı üzərində yeni bir mahnı yazsın Hacı Baba Həsənov. Hacı Baba müəllim isə qeyd edir ki, əvvəlcə sən Humayun muğamını oxu bütövlükdə, mən qulaq asım, sonra onun üzərində bir mahnı bəstələyərəm. Əbülfət Əliyev elə də edir və müəyyən qeydlərini Hacı Baba Həsənov qeyd edir özündə və deyir ki, əvvəlcə sözlər yazılsın, sonra mən həmin sözlər üzərində mahnını bəstələyəcəm. Əbülfət Əliyev də öz növbəsində bir xahiş edir ki, Humayun muğamı bir qədər kədərli muğamdır. Elə et ki, bu mərsiyəyə bənzəməsin, oynaq bir mahnı olsun. Arxayın ol, oynaq mahnı yazacağım, deyir Hacı Baba Həsənov Əbülfət Əliyevə. Və üst tur Qasım Qasımzadənin yanına. Mahnının məzmununu ona başa salır. Qasım Qasımzadə isə 2-3 gün möhlət istəyir. Və 3 gün sonra yeni şeiri təqdim edir Hacı Baba Həsənova və Hacı Baba Həsənov da onun üzərində gözəl bir melodiya yazır, mahnı hazır olur. Gəlir Əbülfət Əliyevin yanına, piano arxasında əyləşərək bu mahnını ifa edir və Əbülfət Əliyev çox bəyənir bu mahnını. Və açığını desəm, bugünə qədər də məhz onun ifasında bu mahnı sevilir, dinlənilir. Biz də şərqilərdə Əbülfət Əliyevin ifasında Eşqimin Növrağı mahnısına qulaq asaq. Diyar diye bir kəliyin sorağına ay, mən yalvardım o qolmadı ay, mən yalvardım o qolmadı, çox yalvardım o qolmadı, məhəbbətin budağına, budağına meyl etmədim hər gözəna. Sədaqətim düşdü dilə, meyl etmədim hər gözəna, sədaqətim düşdü dilə.
dertlendi köhne derdim. Bir gün yine onu gördüm, dile geldi köhne derdim. Bir deste gül çiçeği verdim, bir deste gül çiçeği verdim, atirli gül çiçeği verdim. O almadı kucağına, kucağına. Meylet maram her güzele. Sadakatim düştü dile, meyletmedim her güzele. Sadakatim düştü dile. Menan düştüm ilden ile, gül verdim ilden ile. Bil keşkimin nevradine, nevradine. Elinde yen bela yalı değil köyünün. Batıp deme yele bin Kerbela yalı değil köyünün. Bu yaşkı alemini bilmirem nedir sirri. Esiri eşk olanıyla übalıdır köyünün. Yazık olmuşum acanı. Dilberini konuşa gül kimi kızarayar. Edebli bir kıza benzer heyalıdır köylüm. Mene o zulmü felen yesmedi rakip eledi. Yazılsa derdi gemi maceralıdır köylüm. Yazık canın könlüm sanmasın asıdır kereyim olup yanasıdır. Könlüm sanmasın asıdır kereyim olup yanasıdır. O körpemin anasıdır, o körpemin anasıdır, öz körpemin anasıdır. Unutmuşam koşanına. Meylet maram her güzele, sadakatim düştü dile. Meyletmedim her güzele, sadakatim düştü dile. Ben an kıştım ilden ile, kör verdim ilden ile. İlkek kimin nevradine, nevradine. Ben an kıştım ilden ile, kör verdim ilden ile. Şimdi size takdim edeceğimiz şarkının musikisi Zeynep Xanlarova'ya, sözleri ise Süleyman Rüstem'e aitti. Söhbet Bəs nə deyim adlı meşhur mahnıdan gedir. Zeynep Xanlarova hakkında elbette ki saatlerle, günlerle danışmak olar. O, Azerbaycan musikisini bütün dünyada büyük uğurla təmsil edilen, tərənnüm edilen güzel sənətkarlarımızdan da. İstər bəstəkar mahnıları, istər xalq mahnılarını büyük şövkle ifa edib ve nəinki bizim mahnıları, eləcə də Türk, Ərəb, Fars, Hind, Rus mahnılarını o ifa edib, bir neçə Avropa xalqlarının mahnılarına müraciət edib və eləcə də özünün bəstələdiyi mahnılarla da yadda qalıb. Bax, elə haqqında bəhs etdiyim Bəs nə deyim adlı mahnı da bu qəbildəndir. Sevgilim mən sənə
giderim hasretle yoluna. Olmasın ortada icran deme giyeyim. Bes ne diyeyim, ne diyeyim, ne diyeyim. Sen canım, sen güzelim, güzelim, sen güzelim. Özüme bahtı de verin, son deme giyeyim. Bes ne diyeyim, ne diyeyim, ne diyeyim. Yok benim başka güzeller de gözüm. Hemen nece gözüm, sana kurban bu Süleyman deme. Bas ne diyeyim, ne diyeyim, ne diyeyim. Yok benim başka güzellerde gözüm. Senin icranın hemen nece gözüm, sana kurban bu Süleyman deme. Bas ne diyeyim, ne diyeyim, ne diyeyim. Oh bas ne diyeyim. Sevgilim ben sana canan demeyim, bes ne deyim. Sevgilim ben sana canan demeyim, bes ne deyim. Hüsnünü derdime derman demeyin, bas ne deyin. Birce sözle canıma sen tezeden can verdin. Gündemi ol sen hemen can can demeyin, bas ne deyin. Dikilip gözlerim hasretle Vüsal'ın yoluna. Olmasın ortada hicran demeyin, bes ne deyin. Sen canımsın, güzelimsin, güzelimsin, güzelim. Bilesen canım sen, güzelim sen, güzelim. Özüme bahtı de verin, sen demeyin, bes ne diyeyim. Ama sen canımsan, ciğerimsen, güzelimsen, güzelim. Ey özüme bahtı ver insan demeyim, bes ne deyim. Yok benim başka güzellerde bilirsen ki gözüm. Sana kurban bu Süleyman demeyim. Bes ne diyeyim abayım, abayım. Yok benim başka güzellerde gözüm. Senin icranına ben nece gözüm. Sana kurban bu Süleyman demeyim. Bes ne diyeyim, ne diyeyim, ne diyeyim. Yok benim
Ve böylelikle şergiler verişinin sonunda daha bir güzel nəğməni sizə təqdim edəcəyik. Söhbət musiqisi Zakir Bağrova, sözləri isə Əliağa Kürçaylıya aid olan Könlüm Sənindir adlı mahnıdan gelir. Zakir Bağrov Şuşada anadan olub və müəyyən səbəblərdən təhsilini internatda alıb, sonra Azərbaycan Dövlət Konservatoriyasında fortepiano üzrə təhsil alıb. Ardınca Çaykovski adına Moskva Dövlət Konservatoriyasının nəzdindəki kollecdə öz təhsilini davam etdirib. Sonra 2-ci Dünya Müharibəsində iştirak edir və müharibədən qayıdandan sonra təhsilini elə Çaykovski adına Moskva Dövlət Konservatoriyasında Nəzəriyyə Bəstəkarlıq Fakültəsində davam etdirir. 1949-cu ildə onu bitirəndən sonra elə həmin vaxtlardan ömrünün sonuna qədər təxminən 45 il ərzində pedaqoji fəaliyyətlə məşğul olur və eyni zamanda vurğulayım ki, Azərbaycan Televiziya Komitəsində 1950-58-ci illərdə bədii rəhbər vəzifəsində də çalışıb. Zakir Bağrov həmçinin ondan çox filmə musiqi bəstələmiş bəstəkarımızdır. Və məşhur Qaynana tamaşasına bəstələdiyi mahnılar tamaşaçılar tərəfindən bugün də xatırlanır. Söhbət Qaynana filmindən getmir. 1979-cu ildə çəkilmiş məşhur Qaynana filminin bəstəkarı Tofiq Quliyevdir. Amma Qaynana tamaşasının musiqisini isə Zakir Bağrov yazıb. Düzdür, Zakir Bağrov mahnı bəstəkarı kimi tanınmayıb. Amma ondan fərqli olaraq sözü gedən mahnının söz müəllifi Əliağa Kürçaylı isə yazdığı gözəl mətnlərin, sözlərin müəllifi kimi tamaşaçıların ürəyini fəth edə bilib. Məsələn, Elza İbrahimova, Emin Sabitoğlu, Tofiq Quliyev kimi bəstəkarlarımız Əliağa Kürçaylı poeziyasına müraciət etmiş sənətkarlarımız olublar. O ki qaldı, Könlüm Sənindir adlı mahnının ilk və əvəz olunmaz ifaçısına o Mirzə Babayevdir. Bəli, Mirzə Babayev Mehdi Novruzovun klarnetdə gözəl müşayiəti ilə bu mahnını bax bu cür ifa edib. Gələn görüşlərə qədər, hələlik. Kimi keçdin qəlbimdən şirin xəyal kimi keçdin qəlbimdən qara gözlü səni düşünürəm mən gözüm yoldadır qulağım səsdə hər addım səsi məni aladı gözüm yoldadır qulağım səsdə Hər addım səsi məni aldadı Dodağında gülüş, əlində çiçək Dodağında gülüş, əlində çiçək Hərdən aç qapını sən ilbahar tək, sən ilbahar tək Gözüm yoldadır, qulağım səsdə Hər adım səsi məni aldadır Gözüm yoldadır, qulağım səsdə Hər adım səsi məni aldadır Ay qış şirin dillə qəlbimi dindi Ay qış şirin dillə qəlbimi dindi Özün bilirsən ki könlüm sənindir Gözüm yoldadır qulağım səsdə Hər addım səsi məni aldadır Gözüm yoldadır qulağım səsdə Hər addım səsi məni aldadı Dodağında gülüş, əlində çiçək Dodağında gülüş, əlində çiçək Hərdən aç qapını
səniz bahar tək, səniz bahar tək. Gözüm yoldadır, qulağım səsdə. Hər addım səsi məni aldadır. Gözüm yoldadır, qulağım səsdə. Hər addım səsi məni aldadır. Her addım sesi məni aldadı. Gözüm yoldadı, kulağım səsdə. Her addım sesi məni aldadı.